Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Azərbaycan Prezidenti İlham Əliyev bugün martın 5-də ATƏT-in fəaliyyətində olan sədri Slovakiyanın Xarici İşlər və Avropa Naziri Miroslav Lajčekin başlığı etdiyi nümayəndə heyətini qəbul edib. Görüşün təfərrüatları məlum olub. Azərbaycan Prezidenti İlham Əliyev bugün martın 5-də ATƏT-in fəaliyyətində olan sədri Slovakiyanın Xarici İşlər və Avropa Naziri Miroslav Lajčekin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı deyib ki, Miroslav Lajčekin bu səfəri regionda vəziyyət, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli və başqa məsələlərin müzakirəsinə yaxşı imkan yaradır. Miroslav Lajček də öz növbəsində bildirib ki, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı vəziyyətlə yerindəcə tanış olmaq və fikir mübadiləsi aparmaqdan ötürü bu səfər yaxşı fürsətdir. Prezident İlham Əliyev qonağa bu münaqişə və Azərbaycan torpaqlarının işğalı ilə bağlı məlumatları çatdırıb. O deyib ki, işğal olunmuş ərazilərdə qeyri-qanuni məskunlaşdırma və demoqrafi vəziyyətin dəyişdirilməsi siyasəti həyata keçirilir. Prezident vurğulayıb ki, müəyyən dinamika müşahidə olunsa da Ermənistan tərəfindən substantiv danışıqların aparılmasına hər hansı ciddi niyyət yoxdur və onlar danışıqlar prosesini pozmağa çalışırlar. Dövlət başçısı belə qeyd edib ki, münaqişənin həllində irəliləyişlərin əldə olunması və Azərbaycanın işğal olunmuş ərazilərindən qoşunların çıxarılmasından ötürü beynəlxalq birlik Ermənistana ciddi təzyiqlər göstərməlidir. Görüşdə həmçinin ATƏT-in gündəliyində duran məsələlərə, Azərbaycan və Slovakiya arasında iki tərəfli əlaqələrin inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldığı qeyd olunur. Miroslav Lajček Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovla da görüşüb. Görüşdən sonra mətbuata açıqlama verən Elmar Məmmədyarov bildirib ki, xalqları sülhə hazırlamaq istiqamətində işlər görülür. Xalqları sülhə hazırlamaq istiqamətində işlər görülür. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov Bakıda ATƏT-in fəaliyyətində olan sədri Slovakiyanın Xarici İşlər Naziri Miroslav Lajčekla görüşdən sonra keçirilən mətbuat konfransında deyib. O, Miroslav Lajčekin gələn həftə Ermənistana səfər edəcəyini bildirib. Stat. Hər kəs istəyir ki, münaqişənin həlli üzrə proses danışıqlar yolu ilə aparılsın. Erməni xalqı bu məsələdə əziyyətdən başqa heç nə qazanmadı. Nazirlər səviyyəsində 4 dəfə görüşmüşük. Azərbaycan prezidenti Ermənistanın başnaziri ilə 3 dəfə görüşüb. Məsələ budur ki, işimizi necə quraq ki, proses yerindən tərpənsin. Status quo qəbul edilməzdir. Xalqları sülhə hazırlamaq lazımdır və bu istiqamətdə işlər görülür. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının martın 10-da keçirmək istədiyi yürüyüş mitinginə icazə verməyib. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının martın 10-da keçirmək istədiyi yürüyüş mitinginə icazə verməyib. İcra Hakimiyyəti cavab məktubunda bildirib ki, qeyd olunan vaxtda marşrutlar boyu nəqliyyat vasitələrinin həddindən artıq sıxlığı müşahidə olunur. Həmin marşrutlarda yürüyüşün keçirilməsi üçün yolların bağlanması tələb olunur. Bu isə vətəndaşların sərbəst hərəkət hüququnun pozulmasına gətirib çıxaracaq. Müsavat Partiyasının başqanı Arif Hacılı İcra Hakimiyyəti məktubuna Facebook səhifəsində münasibət bildirib. O yazıb ki, onlar bir neçə məkan göstərməklə hakimiyyətin bəhanəsini kəsmək istəyib. Ancaq alınmadı. Bakı Şəhər İcra Hakimiyyətinin cavabı qanunsuz və əsassızdır. Yürüyüş üçün müraciət etdiyimiz küçələr Bakının mərkəzi küçələri, Dərnəgül metro stansiyası yaxınlığındakı meydan və məhsul stadionu isə şəhərin mərkəzi meydanları deyil, deyə Arif Hacılı bildirib. Arif Hacılının fikrincə, ümumiyyətlə sərbəst toplaşma azadlığı həm Azərbaycan qanunvericiliyinə, həm də beynəlxalq hüquq normalarına görə başqa hüquqların pozulması bəhanəsi ilə məhdudlaşdırıla bilməz. Ölkə başçısının mədəniyyət və incəsənət xadimləri ilə görüşündən sonra ən çox müzakirə olunan məsələlərdən biri də Nəsimi ilində Nəsimi obrazını canlandıran xalq artisti Rasim Balayevin həmin görüşə dəvət olunmaması idi. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Rasim Balayev ilə telefon əlaqəsi saxlayaraq məsələyə münasibətini bildirib. Prezident İlham Əliyev xalq artisti Rasim Balayeva zəng vurub. Bu barədə Rasim Balayev özü məlumat verib. Təxminən 10 dəqiqə əvvəl cənab prezident mənimlə telefonla danışdı. Bildirdi ki, bu bizim sənə münasibətimiz deyil, siyahını hazırlayanların günahıdır. Mən də təşəkkürümü bildirdim. Bildirdi ki, bu il kino sahəsinə 5 milyon pul ayrılıb. Növbəti ildən kinoya vəsait ayrılması büdcəyə salınacaq. Məndən soruşdu ki, görüşdə iştirak etsəydin, nə təklifin olacaqdı? Bildirdim ki, mənim təkliflərim Mehriban Zəkinin fikirləri ilə üst-üstə düşür. Qeyd edək ki, Rasim Balay Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın martın 1-də mədəniyyət və incəsənət xadimlərinin bir qrupu ilə görüşünə dəvət edilmədiyi üçün narazılığını bildirmişdi. Məsələ ilə bağlı Mədəniyyət Naziri Əbülfəz Qarayev açıqlama verərək bildirib ki, prezidentlə görüşə bütün mədəniyyət və incəsənət xadimlərini dəvət etmək mümkün deyildi. Bu formatda keçirilən görüşdə hansısa mədəniyyət və ya incəsənət xadimi kənarda qalıbsa, onlardan üzr istəyirəm.
növbəti dəfə bu mütləq nəzərə alınacaq. Bunu Mədəniyyət Naziri Əbülfəz Qarayev keçirdiyi mətbuat konferansında deyib. Xalq artisti Rasim Balayevə yaxşı münasibət bəsləyirəm və uzun illərdir ki, aramızda dostluq münasibətləri var deyən nazir qeyd edib ki, prezidentlə görüşə bütün mədəniyyət və incəsənət xadimlərini dəvət etmək mümkün deyildi. Gələn görüşdə digər mədəniyyət xadimləri də iştirak edə biləcəklər. Çünki dövlət başçısı da belə görüşlərin keçirilməsinə maraqlıdır. Bugün Əf komissiyasının iclası keçirilib. İclasda 500-dən çox müraciətə baxılıb. Bugün Azərbaycan Respublikasının Prezidenti yanında Əf Məsələləri Komissiyasının növbəti iclası keçirilib. İclasda 100-dən çox müraciətə baxılıb və onların əksəriyyəti haqqında müsbət rəy verilib. İndiyə də keçirilən iclaslarda 500-dən çox müraciətə baxılıb. Qeyd edək ki, komissiyaya 1000-ədək müraciət daxil olub. İclaslar yekunlaşandan sonra əf olunacaq şəxslərin siyahısı Prezidentə təqdim olunacaq. Xatırladaq ki, Novruz bayramı ərəfəsində əf olacağı gözlənilir. Təbrizdə həmvətənlərimizə qarşı repressiyalar davam edir. Məlumata görə həbs olunanların sayı 29-a çatıb. Təbrizdə yerli traktor futbol komandasının martın 1-də baş tutan oyunu zamanı stadionda Azərbaycan bayrağı qaldıran və Qarabağ bizimdir, bizim olacaq şüarı səsləndirən soydaşlarımıza qarşı total repressiyalar rəvac verilir. Məlumata görə tutulanların sayı 29 nəfərə çatıb. Xəbər verdiyimiz kimi, oyundan dərhal sonra Ehsan İsmailı, Mehdin Həmzəyi və Babək Siyami saxlanılıblar. Son saatlar ərzində isə daha 26 nəfər həbs olunub. Mənbə bildirir ki, Təbrizdə ermənilərə məxsus olan ictimai binalar yerli hüquq mühafizə orqanları tərəfindən qorunur. Martın 1-də güneyli fəallar Ararat Futbol Klubunun binası üzərində Qarabağ Azərbaycanın ayrılmaz parçasıdır şüarını yazmışdılar. Bildirilir ki, martın 2-sindən bu bina da qoruma altındadır. Qeyd edək ki, oyun vaxtı stadionda həmçinin Ermənistanın bayrağı yandırılıb. Etirazların səbəbi Ermənistanın baş naziri Nikol Paşinyanın İrana son səfəri zamanı üzərində erməni dilində Qarabağ bizimdir və salam sözləri yazılmış plakatın fonunda selfie çəkdirməsi, bundan əvvəl isə İran prezidenti Həsən Rohaninin Azərbaycan əleyhinə fikirlər səsləndirməsidir. Bir neçə gün öncə Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə şərti azadlığa buraxılan Ruslan Nəsirli polisə çağırılıb. Bu haqda Ruslan Nəsirli özü məlumat verib. Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə fevralın 27-sində 3 il müddətinə şərti cəzaya məhkum edilən Ruslan Nəsirli Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə çağırılıb. Bu barədə Ruslan Nəsirli özü məlumat verib. O bu çağırışı hədə və təzyiqə hesab edir. Stat: Mənə zəng edib israrla görüşmək istəyirlər. Şüurlu həyatım boyu heç bir qanunsuz addım atmamışam. Bütün ictimaiyyətə müraciət edərək deyirəm ki, bu məsələni diqqətə alın. Ruslan Nəsirli bildiriş təqdim edilməyənə qədər Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə getməyəcəyini deyib. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.